Salam əziz sinif şagirdləri. Bugünkü video dərsimizdə səhifə 168-də məsafə zaman sürət mövzusundakı çalışmaları izah edəcəm sizə. Çalışmaya bir də baxaq. İlk 3 saat ərzində avtobus neçə kilometr yol qət edər? İlk 3 saat ərzində buradan 3-dən gəlirsiniz avtobusa qədər, göy xəttə qədər düşürsünüz aşağı, görürsünüz ki 120 qət edib. Bəs minik avtomobili? Minik avtomobili 3 saat ərzində gedirəm minik avtomobilinə üzü 160 qət edib. Sonra dayanacağa qədər hər nəqliyyat vasitəsi nə qədər yol gedib? Dayanacağa qədər hər ikisi 160 km yol məsafə gedib. Baxın, dayanacaq burada dayanana qədər 160 gedib. Dayanacağa qədər hər nəqliyyat vasitəsi neçə saat hərəkətdə olub? Dayanacağa qədər neçə saat hərəkətdə olub? Dayandığı nöqtə burada. Buradan gedirəm. Biri 4 saat hərəkətdə olub. Dayanana qədər buradan da. Buradan da gedirəm. T oxuna 2 saat hərəkətdə olub. Bəs C bəndi dayanacağı qədər hər nəqliyyat vasitəsinin sürəti nə qədər olub? Sürətin nə qədər olduğunu bilmək istəsə, S-i T-yə böləcək. 160-ı 4-ə böləcək. Biləcək ki, avtobus 40 km bu saat sürətlə hərəkətdə olub. 160-ı 2-yə böləcək. Bilərik ki, 80 km bu saat sürətlə hərəkətdə olub. Dayanacaqdan sonra hər avtomaşını dayanacaqda nə qədər dayandığını bilir. Baxın, buradan bura görürsünüz ki, bir dama qədərdir. 5 ilə 4 arasıdır. 5 ilə 4 çıxanda qalır 1. Bu isə 2-də 1 qədərdir. 2-də 1 qədəri elədiyinə qədər 3 ilə 2 arasında 1 yerləşir. 1-in də yarısı 0,5, yəni yarım saat dayanmış olacaqdır. Dayanacaqdan sonra avtobusun və minik maşının avtomobil sürəti nə qədər olub? Ona görə avtobusu bilmək üçün 210-dan avtobusdan 160-ı çıxıb 1-ə bölürük. Avtomobili bilmək üçün 220-dən 160-ı çıxıb 1-ə bölsək cavabla bilmiş olasınız. Birində 50 km böl saatdir, birində 60 km böl saat dayanmış olacaqdır. Uşaqlar, çalışma 2-də çox sadədir. Yəni, ST-ni qurub, T-nin qiymətləri verib. Ona görə siz də S bərabərdir 3T düsturundan istifadə edəcəksiniz. Çünki piyada 3 km bir saat sürətli, saatli bəbə sürətli hərəkət edir. Getdiyi yolun S-in məsafə T ilə ifadə edin. S bəbədir VT olduğundan V-nin qiyməti 3-dür verib yerinə qoyursunuz. T-ləri də verib. S-ləri çox rahatlıqla tapa bilərsiniz. İndi baxaq 3-ə. Deyir ki, A və B avtomobili eyni zamanda hərəkətə başlayır. Hərəkətin verilmiş qrafikdə görə müəyyən edir. Avtomobillə A bəndi. Avtomobillə hərəkətə başlayandan görüşənə kimi nə qədər vaxt keçmişdir? A bəndinə baxaq. Görüşənə qədər. Qədər. Görüşənə qədər. A avtomobili. Baxın, A buradan başlayıb üzü belə gedib, B buradan başlayıb üzü belə gəlib. A buradan başlayıb bura gedəndə siz bura qayıdın. S oxunda nə qədər yol getdi? S oxunda göstərilib. 300 ilə 400 arası 350 eləyəcək. 350 km yol gedib. B avtomobili isə B avtomobili 500-dən başlayıb buraya qədər gəlib. 100 300 ilə 400 arası eləyəcək 50. Demək 150 km qət edib. Çox rahat qrafikə baxmaqla görmək olur. B bəndinə baxaq. Deyir, hər avtomobilin görüşənə kimi qət etdiyi məsafə nə qədərdir? Bunu etdik. A, bu B bəndinin cavabı idi. Uşaqlar, A bəndə deyir ki, hərəkətə başlayana görüşənə kimi nə qədər vaxt keçmişdir. Görüşəndə, baxın, bu görüşün nöqtə buradır. Nə qədər vaxt keçib? Düşürsünüz T oxunda, vaxtı T oxunda aşağıda göstərir. 5 saat. A bəndində 5 saatdir. Saat. İndi baxaq C-yə. Hərəkətə başlayanda avtomobillər arasında məsafə neçə kilometr olmuşdur? Hərəkətə başlayanda arasındakı məsafəni istəyir. Baxın, biri 0-dan başlayıb hərəkətə, biri 500-dən başlayıb hərəkətə. Arasındakı məsafə nə olacaq? 500-dən 0-ı çıxanda qalacaq 500. C bəndinə baxıram. Hər avtomobilin sürəti nə qədərdir? A avtomobilin sürətini tapmaq üçün onu 5 saatda qət etdiyi məsafənin uzunluğunu 5-ə bölərik. V, A bərabərdir. 5 saatda qət etdiyi, siz bilirsiniz ki, 350 tapdıq. 350-ni bölərik nəyə? 5-ə. Bərabərdir 70 km böl saat. V, B-ni tapmaq istəyəndə, B də bilirsiniz ki, 150 elədi. 150-ni bölərik, 5 saat yolda olublarda, ikisi də görüşənə qədər eləyəcək 50 km böl saat. Uşaqlar, bunlar əslində sizə fizikadan da məlumdur bu cür məsələlər.
D bəndi yoxdur. C bəndi bu qədər. Hər avtomobilin sürəti nə qədərdir? Bunu bildik. Bunu bildik. Aha, hamısını dedik. Uşaqlar, 4-də çox sadədir. Deyir, şəkil 3-də piyadanın A məntəqəsindən B məntəqəsinə qədər nə qədər hərəkət qrafiki verilmişdir? Qrafikdən istifadə edərək aşağıdakıları müəyyən edin. B məntəqəsi A məntəqəsindən hansı məsafədə yerləşir? B məntəqəsinin yerləşdiyi məsafə 0-dır. A məntəqəsinin yerləşdiyi məsafə 40-dır. 40-dan 0 çıxanda biləcək 40. 40 kilometrlik məsafədə yerləşir. Piyada hansı orta sürətlə hərəkət edir? V ortanı tapırıq burada. Bunların hamısı çox asandır. Orta sürə və orta bərabərdə S ümumi böl T ümumi sürü ilə eləyirsiniz. Piyada B məntəqəsindən hansı məsafədə istirahət etmişdir? B məntəqəsindən hansı məsafədə istirahət etmişdir? Bax, 20. 20 kilometr məsafədə nə qədər istirahət etmişdir? S 4-dədir, D 6-dadır. 6-dan 4 çıxanda 2 saat. Dayandıqdan nə qədər vaxt sonra piyada B məntəqəsinə çatmışdı? Dayandıqdan nə qədər vaxt sonra? 2 saat dayanıb. Nə qədər sonra çatıb? 3-4 saat sonra çatıb. Amma ki, əgər C nöqtəsindən hesablasaq, buradan başlayıb, 5-dən başlayıb saymalıyıq. D-dən isə 7-dən, D-dən hesablamaya başlasaq, 7-dən saymağa başlamayaq. 2 saat istirahətdə dayanıqda. Yəni, bunu bilirik ki, o 2 saat istirahətdə dayanıb. Dayandıqdan nə qədər vaxt sonra B-yə çatar, bunu dedik. Burada isə uşaqlar ST məsafəsini düsturla verin. Funksiya kimi düsturla verəcəksiniz. Uşaqlar, bu video dərsinin ardınca gəlin. Mənə də temperaturun ölçülməsi mövzusunda bunun ardınca izah edin ki, bundan sonraki videoda iki dəyişənin xəttitənliklə və onların qrafikinə keçim. Çünki geridə qalmışam, siz məndən qabaqdasınız. Temperaturun ölçülməsi. Temperaturun ölçülməsi nədir? Temperaturun ölçülməsi uşaqlar biz Fahrenheit və Celsius dərəcədən istifadə edirik. Dərəcə Celsius, baxın, dərəcə Celsius, dərəcə Celsius ilə işarə olunur. Fahrenheit böyük F hərfi ilə ifadə olunur. Celsius-dən Fahrenheit-ə keçəndə uşaqlar baxın bu düstur vasitəsilə keçir. Bu düsturları əzbər bilsəniz yaxşı olar. Siz bunları fizikada da keçəcəksiniz, bəlkə indi keçmisiniz də. Fahrenheit bərabərdir 5-ə 9 vur dərəcə Celsius. Üstəgəl 32-yə. Sizə Celsius-dən Fahrenheit-ə keçəndə, məsələn, verəcəklər 5 dərəcə Celsius neçə Fahrenheit-dir. Siz burada bu 5-i gətirib burada yerinə qoyacaqsınız. 5 də bunu ixtisar edib 9-u 1 qalacaq. 1-ə vurur, üstünə 32 gələcəksiniz. Çox sadədir. Uşaqlar, bu mövzu heç nə, yəni o qədər sadədir ki, sadə düsturlarda ədədləri yerinə qoyacaqsınız. Fahrenheit-dən Celsius-ə keçəndə isə Fahrenheit-in qiyməti nədirsə onu gətirib burada Fahrenheit-in yerində qoyacaqsınız. Fahrenheit-in yerinə qoyacaqsınız. Sonra uşaqlar, ABŞ-da və İngiltərədə Fahrenheit şkalasından istifadə olunur. Onlar 100 0 dərəcə Celsius 32 Fahrenheit, 100 0 dərəcə Celsius 32, 100 dərəcə Celsius 212 Fahrenheit qəbul etmişlər və bununla əlaqəli olaraq suyun qaynama və donma temperaturlarının fərqini ortaya çıxartdılar. 180 dərəcə Fahrenheit bərabərdir 212 Fahrenheit çıx 32 Fahrenheit. Fahrenheit şkalasının hər bir bölgüsü bir Fahrenheit bərabərdir 1/180 qəbul ediblər. Yəni, çox sadə dərsdir. Sadəcə biraz məlumatları var və məsələlər görəm ki, o məlumatları mütləq oxuyun. Dərsi mütləq oxuyarsınız. Maraqlı dərsdir. Və iki düsturu əzbər bilin. Bir də bu verilən iki dənəni əzbərləsəz yaxşı olar. Gəlin, bu indi çalışmalara baxaq. Çalışmadır ki, 0 dərəcə Celsius 32 Fahrenheit-dir. Bəli, bunu əzbər bilirik. 100 dərəcə Celsius 212 Fahrenheit-dir. Bəli, bunu da əzbər bilirik. 37 dərəcə, bəs 98.6 Fahrenheit-dirmi? Bunu bilmək üçün biz bu dərəcədən Fahrenheit-ə keçirdik. Dərəcədən Fahrenheit-ə keçiriləndə düstur nə idi? Fahrenheit bərabərdir 5/9 vur 37 üstəgəl 32. Siz bunu 9-u 5-ə bölüb 37 vurub üstünə 32 əlavə etdikdə, yəni dərəcədən Fahrenheit-ə keçdikdə, əgər 98.6 alacaqsınızsa, demək ki, onda yəni bu 98.6-ya bərabər olsa, demək ki, doğrudur. Özünüz hesablayarsınız. Əgər 98.6-ya bərabər olmasa, demək ki, doğru deyil. İndi baxaq. Çalışma 3-ə baxaq. Deyir ki, aşağıda verilmiş dərəcələrin Fahrenheit qiymətini müəyyən edin. Uşaqlar, Fahrenheit qiymətini müəyyən etməyimiz üçün, baxın, dərəcə C-si verib 60-dır.
Farenheit qiymətini tapmağım üçün Farenheit bərabərdir 5.9 vurulsun dərəcə üstə gəl 32 bərabərdir. 5-də 9 vurarıq 60-a, üstünə gələrik 32-ni. Yəni dərəcənin qiymətini aparıb burada qoyuram yerinə. Bununla bu ixtisar gedəcək. Vurub topladığımız zaman cavab alacaq 140 dərəcə Farenheit etmiş olacaqdır. B bəndə də eyni qayda, bunun yerinə 15 qoyacaqsınız. C bəndə 50 qoyacaqsınız. C bəndə 85 qoyacaqsınız. Yəni eyni düsturdur, eyni şeydir. Dərəcədən Farenheitə keçəndə 5-də 9 dərəcə üstə gəl 32 olacaq. Və dərəcələrin yerinə də burada verilmiş dərəcələri qoyacaqsınız. Tərsində aşağıdakıları Celsius qiymətini tapın. Farenheitdən Celsius-a keçəndə isə uşaqlar C bərabərdir 9-da 5 vur Farenheit çıx 32 düsturu ilə hesablayacaq. Yəni buradakı Farenheitlərin yerinə siz buradakı qiymətləri qoyacaqsınız. Mövzu çox sadədir, çox bəsitdir uşaqlar. İnanıram ki, siz bunları başa düşüb özünüz edə bilərsiniz. Bugünkü video dərsimiz uşaqlar bu qədər olsun. Gələn video dərsimizdə yeni mövzu, yeni bölməyə başlayacağıq. Uşaqlar, video bəyəndisiniz, like etməyi və mənə dəstək olmaq üçün kanala abunə olmağı unutmayın. Gələn video dərsimizdə görüşərik, hələlik.